Pop ulduz Tünzalə Ağayeva bu dəfə super oldu. Xalq artisti Tünzalə Ağayeva yeni fotosessiyasını təqdim edib. Pop ulduz Space 13 adlı tarixi məkanda lentə alınan yeni layihəsinin növbəti buraxılışını sevənlərinə ərmağan edib. Müğənni bu dəfə superisi, yəni incəlik obrazına bürünüb. Ağayevanın stylingi Elnara Debrubetə məxsusdur. Saçlarının gözəl görüntüsü üzərində tanınmış saç ustası Fərid Bağırov çalışıb. Onun fotolarını Azər Cəfər çəkib. Layihənin prodüseri isə Yalçın Cabbarovdur.